Bahalı Həyat. Bakıdan New York'a VIP müştəri kimi uçmaq istəsəz, ən azı 1600 manat pulunuz çıxacaq. Qaynar qazan adlanan şəhərdə qiymətlərdə qaynayır. İş orasındadır ki, məhz burada dünyanın ən bahalı təyyarə biletini istifadə etmək olar. 2016-cı ildə Etihad Airways öz siyahısına yeni bir marşrut əlavə etdi. Bu, Abu Dhabi-dən keçməklə New York-Mumbai reysi idi. Aviakampaniyanın 7 ədəd A380 təyyarəsində məşhur Residence kabinəsi quraşdırılıb. Ağla sığmaz lüks təmin edən bu uçuşu bir neçə ay əvvəl sifariş vermək lazımdır. Çünki hər təyyarədə yalnız bir belə kabin var. Dünyanın ən bahalı təyyarə bileti sizə 125 kvadrat metrdə istədiyiniz rahatlıqda uçuş təqdim edəcək. İki nəfər üçün nəzərdə tutulan bu səyahətdə dəridən olan divan, iki stol və televizorla təchiz olunmuş qonaq otağı səyahətçilərin istifadəsində olur. Hava limanına lüks avtomobildə gəlməkdən tutmuş, şef aşbazın məhz sizin üçün təzə məhsullardan hazırladığı menyu, hətta böyük yataqlı, televizorlu yataq otağı da sizin ixtiyarınızda olacaq. Hələ hamam otağının rahatlığından danışmıram. Burada sərnişinləri duş, kosmetik vasitələr, hamam dəstləri və fen gözləyir. Yeri enərkən istirahət etmiş və gümrah halda öz işlərinizin ardınca getmək üçün düşünülmüş bu 5 ulduzlu uçan otel qiymətlərini endirsə də yenə ən bahalı olmaqda davam edir. Etihad Airways-in New York-Mumbai reysindəki bu xidmətdən istifadə etmək sərnişinlərə 29 min dollara başa gəlir.